Hər vaxtınız xeyir olsun. Əziz kanal izləyiciləri, gününüz xeyirli uğurlu olsun. Bugün sizlərə təqdim edəcəyimiz mənzil Xırdalan şəhərinin mərkəz hissələrindən biri olan 27-ci məhəllədə yerləşir. Bina 5 mərtəbəli binadır. Mənzilimiz 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bina barəsində məlumat verim sizlərə ki, Sultan Şalı sarayının yanında Aytaç restoranına yaxındır. 3 nömrəli məktəbə yaxındır. Bütün iaşə obyektlərində iri supermarketlərə, araz marketlərə və bir digər supermarketlərə yaxındır. Bir sözlə çox gözəl bir yerdə yerləşir. Gördüyünüz kimi bura mənzilimizin giriş qapısıdır. Koridordur bura. İndi sizlərə otağı təqdim edirəm. Bura mənzilimizin bir otağıdır. Geniş bir otaqdır. Burada isə bir pəncərədir gördüyünüz kimi. Öyle baxır. Mənzilimiz deyim ki, sizlərə Leningrad proyektdir. 2 odadan ibarətdir. Burası isə mənzilimizin digər bir otağıdır. Yataq otağıdır. Gördüğünüz kimi burada pəncərə də vardır. Pəncərəsi prospektə baxır. Yəni yola baxır. Bura mənzilimizin ayaq yolsudur. Burada su çəni də vardır. Bura isə sanuzel qovşağıdır. Dediyim kimi, burası mətbəxdir. Dediyim kimi, mənzilimizin kupçası var. Kupçada tam 53 kvadrat göstərilmişdir. Yaşayış hissəsi isə 32-30 kvadrat deyək ki, tam yaşayış sahəsidir. Yəni, köhnə mənzil olduğu üçün bəzi sahələr köməsi sahə sayılır. Ancaq belə isə kupçanın özündə tam 53 kvadrat göstərilir mənzilimiz. Əziz izləyicilərimiz, kanalımızı izlədiyiniz üçün sizlərə təşəkkür edirəm. Hər də kanalımıza abunə olmamışsınızsa, kanalımıza abunə olub, bəyən şərhsini like etmənizlə bizlərə dəstək olarsınız. Bizləri izlədiyiniz üçün çox sağ olun. Bizləri izləməkdə davam edin ki, yenilənən satışa çıxarılan mənzillərdən xəbərdar olasınız. Çox sağ olun.